Salam, hər vaxtınız xeyir olsun. Hörmətli Bakı TV tamaşaçıları, bu gün biz cəfpədən danışacağıq. Bu gün bütün cəmiyyətimizin mövzusu budur və cəfpədə gedən əməliyyatları, daha doğrusu ordakı bəzi məqamları qısa söhbətimizdə hərbi ekspert Ramil Məmmədli ilə danışacağıq. Hoş gəlmisiniz Ramil bəy, hər vaxtınız xeyir. Hoş gününüz olsun. Təşəkkür edirəm. Biz istərik bu gün birinci növbədə Ağdərə istiqamətində gedən döyüşlərdən və təzə son günlər adına eşitdiyimiz Madagis qəsəbədir, kənd deyil, yəni yaşayış məntəqəsidir və ən əsası bizim üçün bugünkü şəraitdə Erməni qoşunlarının, işğalçı qoşunların əsas möhkəmlənmə nöqtələrindən bir ikivi Madagiz haqqında danışaq. Bunun rolu, əhəmiyyəti nədadır? Çünki biz e, o xəbərləri eşitdik ki, Madagiz ətrafındakı yüksəkliklər ələ keçirilib. Müdafiə Nazirliyi bunu rəsmi bəyan etdi və göründü bəyanatlandı ki, bu olduqca əhəmiyyətli bir xəbər kimi bizə çatdırıldı. Nədir Madagizin əhəmi? Madagiz Ağdərə şəhəri ilə Kəlbəzər arasındakı Şimal yolun üzərində yerləşən yaşayış məntəqəsidir. Bundan başqa Goranboy və Tərtər e, arasında, yəni Ağdərə ərazisində, lakin Tərtər və Goranboy ərazisində yerləşən Hı -hı. yaşayış məntəqəsidir. Həmçinin Ermənlərin əsas hərbi bazalarından birindən birinin, yəni Ağdərə ərazisində yerləşən, keçmiş Ağdərə rayonu ərazisində yerləşən yaşayış e, Tonaşın adlı yaşayış məntəqəsinin ə qarşısındadır. Ermənlər üçün, Ermənistan hərbi birləşməsi üçün bu yaşayış məntəqəsinin, daha dəqiq desək, Madagiz ərazisinin, yəni özü və yaşayış ətrafı yaşayış məntəqəsi özü və ətrafı həddindən artıq vacib strateji əhəmiyyətə malik bir məntəqədir. Həmin ərazinin ə, yaşayış məntəqəsi olan ərazinin Azərbaycan ordusu tərəfindən işğaldan azad olunması və mövqelərinin möhkəmləndirilməsi Azərbaycan ordusunun həmin istiqamətdə ə, daha da ə, möhkəmlənməsinə, əks hücum əməliyyatlarının miqyasını genişləndirməsinə səbəb ola bilər. Həmin yol Azərbaycan ordusunu həm Sərsənç su anbarı istiqamətinə, həmçinin də Ağdərə istiqamətinə, yəni cənub istiqamətindən Ağdərə şəhər istiqamətinə, ə, qərb istiqamətindən isə Sərsənç su anbarı istiqamətinə yolunu açmış olur. Əlbəttə ki, qarşıda müxtəlif maneələr var. Qarşıda düşmən ordusunun başqa hərbi e, mühəndis istihkam bölmələri var, yəni möhkəmlənmiş mövqeləri var. Lakin Madagisk təkcə hərbi deyil, həm də hərbi mənəvi baxımdan, psixoloji baxımdan Azərbaycan ordusu üçün çox əhəmilidir. Yəni bu Ermənistan ordusunda ciddi problemləri səbəb ola biləcək. Bir neçə gündür ki, davam edən ağır döyüşlər zamanı tə Tərtər Ağdərə istiqamətində e, məndə belə bir təəssürat oyandı. Xəbərləri, müdafiə hazırlığının məlumatlarını izlədikcə ki, Madagis həm də bizim hal-hazırda yaşayış məntəqələrində mülki şəxsləri atəş altında saxlayan Erməni artilleriyasının həmin ərazidə bir e, bazasıdır, dayaq o, nöqtəsidir. Dayaq. Yəni bu baxımdan da deyə bilərikmi ki, Ağdərə <coughs> istiqamətində, xüsusən Madagis istiqamətində uğurlu əməliyyat və buranın ə işğaldan azad olunması bizim cəphə bölgəsinə yaxın ə, müəyyən bir hissə ərazimizi, xüsusən Tərtər -tər istiqamətini, ə, yaşayış məntəqələrini, hər növbədə mülki şəxsləri düşmən atəşindən qoruya bilər. Həmin istiqamət Azərbaycan ordusunun nəzarətə nəzarətinə keçdikdən sonra xüsusi ilə, xüsusilə Jorom boyu istiqamətində, Tapqaraqoyunlu, Qaşaltı və Naftalan istiqamətində ə, yaşayış məntəqələrinin təhlükəsizliyi təmin olunur. Çünki həmin istiqamətdən artilleriya bölmələri, artilleriya bölmələri Azərbaycan ə, yaşayış məntəqələrini, Azərbaycanlıların yaşadığı yaşayış məntəqələrini daim zərbə altında saxlayırdılar. Çünki Madaqizin şimal hissəsi, Talış ə, kəndi və əraz qarşısındakı da Talış yüksəklikləridir. Və həmin ərazidən Madaqiz istiqamətində yerləşən artilleriya bölmələri, raket artilleriya bölmələri daim qoranboy hə, istiqamətində müəyyən müxtəlif zərbələr endirdilər. Əlbəttə ki, Azərbaycan silahlı qüvvələri üçün, bizim üçün Ağdara rayonu ərazisində istənilən mövqe çox vacibdir. İstənilən mövqe çox vacibdir və bu mövqe, baxın xəritədə də görürsüz, aşağı hissədə Madagiz yuxarı hissədə Talış, Talış yaxınlığındakı Talış kəndi arxada qalıb. Artıq bu onu deməyə əsas verir ki, Talış və Talışdakı yüksəkliklər, Madagiz kəndi və onun ətrafındakı yüksəkliklər Azərbaycan ordusunun tam nəzarətinə keçmişdir. Və bununla da bununla da Azərbaycan ordusu Ağdərə istiqamətində, Ağdara Ağdərə rayonu ərazisində çox əhmiyyətli ə qələbəsini qazanmışdır. Ağdərə istiqamətindəki bu qələbə bütövlükdə torpaqlarımızın tam azad olunması ə, istiqamətində daha böyük miqyasda ə, baxsaq, bu hansı istiqamətlərdə ordunun işini ardını prosesin alınını asanlaşdıracaq deyə bilərik. Birinci növbədə söhbət ə, Kəlbəcər bölgəsindən mi gedir, yoxsa həm də ə, həmin Ağdərədən daha cənubda olan istiqamətə də bunun birbaşa təsiri var? Ümumiyyətlə Ağdərə istiqamətində əldə olunan bütün uğurlar Kəlbəcərin işğaldan azad olunmasına və həmçinin də Ermənistan silahlı qüvvələrinin əsas bazalarından və ermənlərin əsas separatçı və terrorçu erməni qruplaşmalarının formalaşdığı əsas bazası sayılan Xankəndi əskaran istiqamətində olan ərazilərin mühasirəyə alınması deməkdir. Kəlbəcərin isə azad olunması deməkdir. Madagis Ə, ə xəritədə də baxdıqda görürük, ə, şimal hissədən, şimal ərazidən birbaşa Ağdərə rayonunun ə, içərilərinə doğru ə, yönələn bir xəttdir. Yəni Madaqizi qafır götürmək, Qapır onu oynayır. Madaqizi ə, işğaldan azad etməklə biz sağ istiqamətdə Kəlbəcər və Ağdərə istiqamətində əməliyyatları genişləndirə bilərik. Sol istiqamətdə Tərtər, -Tər, Madaqiz istiqamətində Ağdərə şəhərinə qarşı əməliyyatları miqyasını genişləndirə bilərik. Madagaskar bir qədər də qərbə doğru tonaşın bayaq adını çəkdiyiniz də məntəqə görünür. Bu da çox əhəmiyyətli ə, silahların xəritədən də görünür, ə, əhəmiyyətli istehkamların möhkəmlənmə nöqtəsi kimi görünür Ermənistan silahlı birləşmələrinin. Demək ki, prinsipçi Madagaskardan sonra və Talışdan da sonra artıq həmin o məntəqənin də müdafiə gücü xeyli azalmalıdır məntiqən. Bir də bir də üzr istəyirəm su anbarı məsələsi. Madagistdə çox kiçik bəlkə olan amma Tərter çayı üzərində bir bend var, su bendi var. Bəli, hərbi şəkildə səni, də. Bəli, də gördük, də. gördük, o hərbi sən də düz onun yanında elə yerləşdiriblər. Ə, bu su anbarı ilə bağlı nəzərə alsaq ki, Tərter çayının üzərindədir və oradan axaraq su Tərterə gəlir. Bizim bu gün nəzarətimizdə olan əhalimizin yaşadığı əraziyə gəlir. Su anbarı ilə bağlı hansı bir təhlükə gözləməyə dəyərmi Ermənistan qonşular tərəfindən? Əlbəttə ki, ə... Yəni əgər ora partladılarsa, Ermənlər tərəfindən müəyyən narahatlıq yarana bilər, amma o hal-hazırda Azərbaycanlıların yaşadığı yaşayış məntəqələrinə düşünmürəm ki, bir ə, zərər toxundursun. Hı -hı. Lakin ə, hər halda oranın qorunub saxlanması üçün Azərbaycan Silahlı Qüvvələri müəyyən tədbirlər həyata keçirəcəklər. Hı -hı. Yəni bunun xüsusi, xüsusi usullar var, xüsusi usullar var, bəli, bunun çox xüsusi usullar var və həm də ə, inanmıram ki, Ermənlilər Ə, həmin o ə, su anbarını, su kanalını və yaxud da o su bazasını partlatmağı düşünsünlər. Çünki onlar elə hesab eləyirlər ki, ə, ə, onlar geri çəkilmələrinə baxmayaraq müəyyən müddətdən sonra həmin ərazilərə geri qayıda biləcəklər. Yəni bu yanaşmaları ümidləri. ümidləri. Çünki çünki 92-ci ildə Sərsəng su anbarı ümumiyyətlə Ağdərəni biz azad edərkən Azərbaycan ordusu onlar Sərsəng su anbarını partlatmamışdılar və sonrakı mərhələdə də onlar niyyətlərinə çatmışdılar. Biz də partlatmadıq Ağdərəni ermənlər işğal edər edərkən. Yəni bu hərbi müəyyən məsələlər var ki, humanitar problem yaratmamaqdan ötrü bu məsələlərla. Onlar isildən daha çox erməni tərəfdən nəzərdə tuturam, daha çox özünü də düşünmək, özünü də düşünmə. qiymətləndirmək olan. Bütövlükdə sizində adını çəkdis. İstər istəməz indi bizim cəmiyyətdə, xüsusən orta və yaşlı nəsildə, yəni 1-ci Qarabağ müharibəsini də görmüş nəslin beynində 92-ci il Ağdərə o dövrün Ağdərə əməliyyatı da hazırki əməliyyatla müəyyən parallellər aparılır, müqayisələr aparılır və narahatlıqlar var. O zaman da bu ordumuzun ən uğurlu əməliyyatlarından biri olmuşdu. Lakin təəssüf ki, uğuru əldə saxlamaq mümkün olmamışdı. Düşünürsüzmü ki, o vaxtı ə buna məna olan səbəb nə idi ki, indi o yoxdur. Bizdə daha böyük əminlik var. Niz i̇ndi nizami ordu var, qanunlar var. Nə istədiyimizi bilirik. Ən əsas 2 amil var. Biri silahlı qüvvələrin təminat məsələsidir. Yəni silah texnika parkı ən müasir döyüşün aparılması üçün ə, tamamilə bizə bəs edir. Yəni Azərbaycan ordusu hal-hazırda müasir döyüş taktikasından istifadə edərək ərazilərin azad olunması prosesini həyata keçirir. Həmçinin Azərbaycan Silahlı Qüvvələrinin zabit, gizir, peşəkar digər rütbələr daşıyan peşəkar zabit heyəti var, mövcuddur və onlar illərdir təlimlərdə bu əməliyyatların hansı formada keçirilməsini, həmçinin müdafiənin təmin olunmasını, əks hücumun, həmlənin həyata keçirilməsi prosesini illərdir təlimlərdə öyrəniblər və bu gün də məhz o təlimlərin davamı olaraq uğurlu əməliyyatı davam etdirirlər. Ramil bəy təşəkkür edirlər bizə. Gəldiyiniz üçün və fikirlərinizlə bölüşdüyünüz üçün hörmətli tamaşaçılar, Ramil Məmmədli hərbi ekspertlə bu gün biz Ağdərə istiqamətində, Madagis istiqamətində konkret olaraq gedən döyüşləri qiymətləndirdik, dəyərləndirdik. Ordumuzun fəaliyyəti hər saatda bizi yeni nailiyyətlərlə sevindirir və ümid eləyirik ki, çox yaxın vaxtlarda daha yeni qələbələri və azad olunmuş ərazilər haqqında söhbətləri edə biləcəyik. Hələlik ordumuza uğurlar, xalqımıza uğurlar.